Şuşa, Türkiyə-Azərbaycan müttəfiqliyinin tarixi simvoluna çevrildi. Bunu bugün iki ölkə prezidentinin Şuşada imzaladığı birgə bəyannaməni şərh edən türkəli ekspertlər deyib. Onlar hesab edir ki, iki ölkə Cənubi Qafqaz və daha geniş müstəvidə sabitlik və sülhü təmsil edən ciddi yeni əməkdaşlıq formatı ortaya qoymaqdadır. Türkiyə ilə Azərbaycan arasında bugünə qədər ki, stratejik işbirliyini daha da yukarıya taşıyacaq bir yeni çərçivə ortaya çıkacak. Bunun her iki ülkenin birbirleriyle olan savunma emektaşlığını, askeri emektaşlığını daha da artıracağını ve her iki ülkeyi tehdit edecek düşmanlara bir gözdağı da vereceğini düşünüyorum. Şimdi Şuşa'da Türkiye ve Azerbaycan arasında çok kapsamlı bir işbirliğinin temellerinin atıldığı ve geleceğe yönelik olarak bu iki devletin tek bir millet olarak yürüyeceği bir yol olduğunu görüyoruz. Şuşa tarihi anlamda hem Ermeni işgalinden kurtuluşun hem de Türkiye ile Azerbaycan arasındaki büyüyecek olan işbirliğinin sembol kentidir, sembol şehridir. Bundan dolayı büyük bir kıvanç duyuyoruz. Türkiye ve Azerbaycan Kafkaslar'da ve daha ötesinde istikrarı temsil eden iki büyük güç olarak ciddi bir işbirliği içerisinde, bu sadece ticaret ekonomi alanında değil, savunma alanında, güvenlik alanında da önemli boyutlar içerecek. Bölgedeki güç denklemini yerine oturtturan ve hiçbir ülkeye karşı olmadan, ne Rusya'ya ne İran'a, hiçbirisine karşı olmadan ama bölgede de ticaretin önünü açan, istikrarı sağlayan ve işgalden de kurtaran bir yapıcı bir işbirliği söz konusudur. Bu anlamda istikrar, barış, ticaret ve işbirliği demek bu. Türkiye Prezident Administrasiyasının Təhlükəsizlik və Xarici Siyaset Şurasının üzvü Aygün Attarın fikrincə, ümumilikdə Rəcəb Tayyip Erdoğanın NATO toplantısından birbaşa Azərbaycana, Şuşaya səfəri özlüyündə mühüm əhəmiyyət kəsb edir və Türkiyənin Azərbaycana dəstəyinin daha yüksək səviyyə çıxarılmasını nümayiş edir. Əsas əhəmiyyət kəsb edən məsələ odur ki, Şuşanın sadəcə Qafqazın deyil, bütün Türk dünyasının mədəniyyət paytaxtı olma şuarını irəli sürmüşdü və mədəniyyət paytaxtı olaraq elan eləmişdi cənab prezident. Şuşa ilə bağlı fikirlərini söyləmişdi. Türkiyə prezidentinin Şuşada Azərbaycan prezidenti ilə birlikdə Türkiyə-Azərbaycan münasibətlərini daha da inkişaf etdirən müqavilələrə imza atması Azərbaycan prezidentinin Şuşa ilə bağlı söylədiyi bütün fikirləri dəstəkləyən və birgə imza ilə bunu taclandıran bir addımdır. Ona görə son dərəcə əhəmiyyətlidir.